Quraqlığa qarşı mübarizədə ən yaxşı vasitə olan su anbarları, əkin yerlərinin müntəzəm suvarılmasını təmin edir. Belə anbarlardan biri, Ağstafa çayın su basarlarında salınır. İndi burada çayı kəsən və 700 hektar sahəlik su anbarı əmələ gətirən səddin tikintisi müvəffəqiyyətlə aparılır. Kommunist əməyi zərbəkçisi sürücü Qüdrət Quliyev tikintidə məşhurdur. O, 5 kilometrlik məsafəni hər gün 40 dəfə qət edir. Tikintinin sürücüləri əla iş nümunələri göstərirlər. Gördüyünüz bu yerlər, yaxın gələcəkdə su ilə örtüləcək, yeni salınmış qəsəbə isə kənd zəhmətkeşlərinin istifadəsinə veriləcəkdir. Şamxor, Qazax və Tavuz rayonları əkin sahələrinin yeni hovuzun suyu ilə suvarılacağı gün uzaq deyildir.